siyasi ve akademik müstəvidə Azərbaycana, İslam sivilizasiyasına ve türkçülüyə karşı qərəz devam edir. Bu, həm 30 illik işğal döneminden evvel de var idi, işğal dönemi zamanında da var idi ve 44 günlük zəfərimizden sonra da bu devam etdi. Ələxsus Qərb platformasında. Müzakirə mövzumuz budur. Studiyamızın qonağı Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin İdarə Heyətinin sədri Fərid Şəfiyev. Fərid müəllim, hoş gördük sizi. Fərid müəllim, sizin belə deyək, rəhbərlik etdiyiniz qurum hesabat hazırlayıb və həmin hesabata mən əslində nəzər yetirdim. 14 belə deyək, vərəqli bir hesabatdır. Əslində erməni lobbisinin bu illər ərzində apardığı təbliğatı, saxta təbliğatı, heç 14 ciddi kitablara da sığdırmaq olmaz. Lakin çox vacib müəyyən məqamlara toxunulub. Təbii ki, belə çıxmasın və izləyicilərimiz belə anlamasın ki, Azərbaycan tərəfi də fəaliyyətsiz qalıb. Bizim adiyyatı qurumlarımız da bu istiqamətdə fəaliyyət göstərir və haqq səsimizin dünya ictimaiyyətinə çatdırmaq üçün müəyyən addımlar atır və lazımi labid addımlar atır. Lakin, belə deyək, erməni tərəfi, düşmən tərəf elə bir mübarizə aparır ki, elə bir sistemləşmiş bir platforma qurub ki, bu yaşadıqları ölkələrdə və yaxud heç yaşamadıqları ölkədə çox geniş vüsət alıb. Mən bu hesabatın niyə lazım olduğu sualını verməyəcəm. Tam olaraq seçdiyiniz və toxunduğunuz əsas məqamlar hesabatda nədən ibarətdir? Buyurun. Çox sağ olun. Bəli, bu təsvirdən əvvəl mən istəyərdim qeyd etmək. Siz qeyd etdiniz ki, Azərbaycan da müəyyən bir iş aparır. Bəli, və bizim mərkəzdə bu yaxınlarda hətta deyərdim ki, bəzi məruzələr hazırlanıb və biz bu məruzələr hazırlayarkən bəzi qərb tərəfdaşlarla hazırlanmışıq, iş birliyi yaratmışıq. Yəni, bu iş istiqamətdə iş davam edir. Akademik dairələrdə də mütəmadi olaraq bizim məqalələrimiz çıxır və s. Buna baxmayaraq, aydındır ki, erməni lobbisinin, erməni dairələrin müəyyən bir təsir edici mexanizmləri var. Biz bunu görmüşük nə dünən, nə istirən gün 30 il ərzində. Nəinki 30 il ərzində, misal gətirə bilərəm, 1905-1906-cı ildə olan Azərbaycan-erməni davası zamanında biz müəyyən bir eyni mənzərini müşahidə edirdik. Bu haqda arxivlər var, tarixi sənədlər var. Amerikalı professor Tadej Svetakovskinin bu haqda kitab var Azərbaycan haqqında, 1905-1920-ci ildə Azərbaycan haqqında yazıb, orada qeyd edir ki, 1905-1906-cı ilin o hadisələri anti-İslam, anti-Türk baxımından kontekstdə verilib qərb mətbuatında, rus mətbuatında. Yəni, bunu biz 100 ildir ki müşahidə edirik. Xüsusən bu 30 il ərzində Azərbaycan bu işğalla üzləşdiyi zaman erməni lobbisi fəal iş aparır. Onun qeyd etdiyim kimi institutlar var, insanlar var və bu bizim məruzədə bir sıra elementlər var, biz bunu araşdırmışıq. Birinci, universitetlər və düşüncə mərkəzləri hansılar ki, ermənilər, yalnız ermənilərlə işləyib. Məsəl üçün, bunlar xüsusən Qərb platformasından danışarkən qeyd etmək lazımdır ki, bunlar deyirlər ki, demokratiyada biz müxtəlif fikir mübadiləsi aparırıq və müxtəlif düşüncəli insanları dəvət edirik. Belə olan halda, əgər münaqişədən söhbət gedirsə, onlar həm Azərbaycandan olan nümayəndəni, həm Ermənistandan olan nümayəndəni diasporadan olsun və yaxud da müxtəlif ölkələrdən dəvət etməli idilər. Biz nəyi burada qeyd etmişik, araşdırmışıq, bəzi universitetlər, institutlar yalnız erməniləri dəvət edirlər. Buna misal olaraq, Kolumbiya Universitetində belə bunun bir mərkəzi yaradıblar ermənilər, yazıb onun adını qoyublar İnsan Hüquqları Mərkəzi. O, deməli, keçmiş dövlət departamentində işləyən bir deməli, işçi ona deməli, nəzarət eləyir və David Phillips. Və bütün günü elə artsaq, yəni elə onu, deməli, terminlərin istifadəsi onu göstərir ki, kimi bu dəstəkləyir. Azərbaycanı mütəmadi olaraq tənqid edir.
Hətta qeyd etdiyiniz bu tədbirlər, platformalar elə dırnaqarası Arçaxa da aparılmışdı. Hətta müəyyən tədbirlər orada da təşkil olunmuşdu. Təbii ki, işğaldan azad etdiyimiz ərazilərə də səfər etmişdilər. Müharibədən əvvəl. Bəli, müharibədən əvvəl. Biz daha çox müharibə zamanı götürmüşük və müharibədən sonra. Digər məsəl üçün institutlar var. Kaliforniyada Los Angeles Universiteti, Washingtonda Quincy Institute fəaliyyət göstərir. Maraqlıdır ki, Quincy Institute'un çox yaxın əlaqələri həm Rusiya ilə, həm İran ilə var. Yəni bu faktı hamısı bilir. Washington'da bunu hamısı bilir. Almanya'da Heinrich Böll Institute var. Bir sıra panellər keçirib, Azərbaycandan heç kimi dəvət etməyib və yaxud da belə bir adamı dəvət eləyibsə, elə erməni ondan da belə deyəm, tarazlaşdırır. Yalnız belə deyək, Ermənistan çıxışçılarından ibarət. Bəli, bəli, bəli. Yəni, bunları biz hamısını müəyyən etmişik, araşdırmışıq, təqdim etmişik. Bundan əlavə, orada bir sıra, belə deyək, jurnalist, dırnaqarası jurnalist, ekspert var. Məsəl üçün, Lindsay Snell vaxtı ilə Türkiyədə həbs olunmuşdu və bütün bunun fəaliyyəti Türkiyə qarşı, Azərbaycana qarşıdır. Maraqlıdır ki, son zamanlar hətta Ukraynaya orada çalışıb Ukraynaya getmək, Ukraynada tənqid etmək. Aydındır, mənbə hardan gəlir. Neil Haur var, Kanadalı jurnalist. O da nəinki tənqid eləyir, üzr istəyirəm, söyüş sosial şəbəkələrdə. Bütün bu faktlar orada araşdırılıb var. Bəli, sizin hətta hesabatda tweet də əks olunub. Bəli. Snell'in tweetini səsləndirmək istəyirəm. Bəli. Yazıb ki, təsəvvür edə bilmirəm, Arçaxa gedən insanlar nə hisslər keçirir? Şuşadan post var və Şuşadan keçirlər və Azərbaycan hərbçiləri həmin yola çox yaxın yerləşirlər və sonda da təhqir yazıb, indi onu səsləndirməyəcəm ki, bəli, bəli. Yəni aşağılamaq mənasında güya ki, Azərbaycan hərbçiləri, silahlı qüvvələri ermənilərin oradan keçəndə aşağılayırlar. Əslində, bütün dünyaya biz nümayiş etdiririk, çünki bizim eko aktivistlərimiz orada dayanıb və media nümayəndələri də var. Heç bir aşağılayıcı bir tədbir, heç bir təhqir yoxdur. Onlar rahatlıqla o yoldan keçirlər. Bu isə bir mənalı olaraq... Bu bilirsiniz, bu hələ şeydən, o aksiyadan əvvəl olub. Əvvəl də yazmışdı, lakin yəni, dediyim odur ki, artıq biz hər kəsi sübut edirik ki, o yoldan biz və yaxud da Ermənistandan, deyək ki, Xankəndindən digər İrəvana gedən insanlar necə hərəkət edir? Bundan əvvəl bir dənə də tweet var idi. John Evans. Bu, bəli, budur. Bu, Amerikanın keçmiş Ermənistanda olan sabiq səfiridir. Yazır ki, Gəncəni sadəcə səhvlə olaraq bir dəfə vurublar. Bir dəfə atəşə tutulub, o da səhvlə Stepanakert isə, hətta burada da Stepanakert işlədir, Xankəndi işlətmir, dəfələrlə atəşə tutulur və belə olan halda hər iki tərəfə müraciət etmək mənasızdır. Səhv etmirəmsə, məni düzəldin, yəni səhvimi düzəldin deyə belə bir tweet yazıb. Bəli, bütün bu faktları biz araşdırmışıq, təqdim etmişik. Mən hesab edirəm ki, bu çox vacib bir məsələdir. Və artıq reaksiyalar da var Ermənistan tərəfindən, erməni istifadəçi tərəfdən. Və bu göstərir ki, biz öz məqsədlərə, öz hədəflərimizə nail olmuşuq. Əgər bu məruziyə bu qədər reaksiya varsa və Twitterdə onu hardasa bir 5000-ə yaxın adam artıq baxıb. Deməli, yaxşı, belə təhlükarsızdır, bəlkə də belə deyək də. Yox, təbii ki, biz artıq fəaliyyətimizi də genişləndirməliyik. Çünki qarşı tərəf həddindən artıq həm uzun müddətdir bu, belə deyək, formal bir özünə dırnaqarası siyasət qurub, saxta bir siyasət qurub. Təbii ki, mübarizə üsullarımız da fərqli olmalıdır və gücləndirilməlidir. Eyni zamanda sualım bundan ibarətdir. Baxın, qeyd etdiyiniz... Müəyyən şəxslər tweetlər paylaşırlar, dırnaqarası jurnalistlər, hətta biz bunu vətən müharibəsində də gördük. Biz tərəfdən deyil, bizim öz torpaqlarımız Azərbaycan tərəfdən deyil, gedib İrəvan tərəfdən girib məhz müharibəni işıqlandırmaq istəyirdilər. Orada fərqli insanlar var idi, hətta BBC və yaxud da digər Frans Pres və s. kimi telekanallar var idi. Bu insanları buna vadar edən nədir? Bir çoxları, bəli, bir çoxları, məsəl üçün burada olan adamlar, bunlar pul alırlar. Yəni, bunlar işləyirlər Ermənistana. Misal üçün var Qonza. Bəli, var Qonza, var bu Kanadalı jurnalist. Bəziləri təkcə Ermənistana yox, mən qeyd etdiyim kimi digər ölkələrə, mən misal gətirdim, hansı ölkələrlə bunlar işləyirlər. Oradan da, deməli, bunlar dəstək alırlar.
Bir neçə insan var ki, ideoloji baxımından çıxış edirlər. Burada daha çox, məsəl üçün Michael Rubin var birisi. Vaxtıyla əslində Azərbaycanla da işləyirdi, səy göstərirdi. Bu, xristiyan fundamentalisti, yəni, məsəl üçün Yunanlarının işləyir və digər ölkələrdən bəzi bu lobby qruplarla. Yəni, belə ideoloji insanlar da bunların içində var. Amma haradasa 70% insanlar bunlar Erməni lobbisindən pul alırlar, universitetlər fəaliyyət göstərən beyin mərkəzləri var. Və burada bir çətinlik bilirsiniz nədən ibarətdir. Azərbaycan da təbii ki, əks tədbirlər aparır, müəyyən bir fəaliyyət aparır. Amma Erməni lobbisi, məsəl üçün Amerikanı biz götürsək, bir çoxları ermənilər, bunlar Amerika vətəndaşıdır. Amerika vətəndaşı olaraq, onlar müəyyən o maliyyə məsələləri asanlıqla həll eləyirlər. Sponsorlar. Hətta Azərbaycan... Los Angeles'da Ermənistanın özündən daha çox erməni yaşayır. Bəli, bəli, yarım milyon erməni yaşayır. Amma Azərbaycan burada hansı bir fəaliyyət çalışır edəndə, bunu xaricdən olduğu üçün Amerikanın müəyyən bir qanunları var və indi o qanunları sərtləşdiriblər. Və təbii ki, məhdudiyyət var. Ona görə burada, belə deyək, konseptual olaraq təkcə Azərbaycan yox, digər ölkələrdə belə bir çətinliklə üzləşirlər. Biz verilişimizin əvvəlində toxunduq. Azərbaycan da fəaliyyətsiz qalmır. Adiyyatı qurumlar elə sizin rəhbərliyə etdiyiniz qurumda daxil olmaqla bir çox istiqamətdə fəaliyyət göstəririk və müəyyən məqalələr çap etdiririk. Bax, bu çap etdirmə prosesinə toxunmaq istəyirəm. Biz bilirik ki, onlar yaşadıkları yerlərdə nə qədər də demokratik respublika olsa da o qədər belə deyə kök salıblar və insanların fikrini bəzən özlərini yazıq göstərərək, bəzən özlərini belə deyə məzlum göstərərək elə ediblər ki, sanki yaşadıqları o demokratik dövlət dırnaqarası demokratik dövlətə çevrilib və əslində biz propagandamızı apara bilmirik. Məsəl üçün, qarşılaşdığınız çapla bağlı məqalələrinizdə qarşılaşdığınız o çətinliklərdən danışmağınızı istəyirəm. Ondan əvvəl bir dənə misal gətirin. Bu bizim məruzədə var. Heç bizdən danışmıram. Ukraynalı, Britaniyada yaşayan Ukrayna əsilli bir alim var, Taras Kuzio. Rolling Stone məşhur bir jurnal var, Amerikada buraxılır. Ora bir məqalə yazıb, deməli, müharibə zamanı o cinayətlərlə bağlı və Xocalı haqqında da bəhs edib. Bu məqaləni Rolling Stone çap edib. Keçən il avqust ayında, avqust-sentyabr ayında ermənilər buna təzyiq göstəriblər bu jurnala, məktub kampaniyası və s. və Rolling Stone qərar qəbul edib ki, bu məqaləni onlayn dərc etmir. Sadəcə belə print şəkilində verib. Yəni, bu onu göstərir də, hətta o Taras Kuzio ilə mənim ünsiyyətim olub, göstərir ki, əgər bu demokratiyada doğrudan da bu söz azadlığıdır, bunlar bunu çap eləyib də bunu saxlamalıydılar burada. Dedilər ki, yox, bilirsiniz, təzyiq çoxdur, istəmirik və o deməli, məqaləni onlayn şəkildə verməyiblər. Bu misal da, yəni, bu Taras Kuzio, yəni Britaniyalı bir alim belə bir problemlə üzləşir. Fəaliyyəti məhdudlaşır. Təbii ki, bizim üçün bu məsələdə də müəyyən bir əngəllər var, çətinliklər var. Belə deyək, bir var akademik məqalələr, bir var publisist, jurnalist. Hər iki sahədə də müəyyən bir çətinliklər var. Akademik sahədə çətinlik ondan ibarət ki, birinci gedir lisenziya. Və çox vaxt mən hiss eləyirəm ki, lisenziya gedəndə orada hər hansı bir erməni alimə verirlər, Amerikada yaşayan, hətta belə deyək, artıq onlar vətəndaşdırlar, bunu da qeyd etmək. O başlayır, yəni yazır ki, bu düzgündür, bunu yoxlamaq lazımdır, yəni süni şəkildə əngəllər törədir. Buna baxmayaraq, burada da müəyyən bir bizim uğurlarımız var. Jurnalist, publisist məqalələrlə bağlı mütəmadi olaraq, məsəl üçün, bizim işlədiyimiz beyin mərkəzləri var, Jamestown-dır, National Interest, bu, məsəl üçün, burada biz həmişə çap edirik və belə deyək, müəyyən dərəcədə belə obyektiv mövqeyi tutmaq çalışan təşkilatlar var. Məsəl üçün, erməni mövqeyini əks etdirəndə Azərbaycanı da dəvət edir ki, biz də, məsəl üçün, müəyyən bir məqaləni təqdim edək. Bəli, belə bir imkanlar var və biz bundan istifadə edirik. Çətinlik ümumən ondan ibarətdir ki, Azərbaycana qarşı ikili standartlar var, qərəzli mövqeyi var və burada bir məsələ toxunmaq istəyərdim.
Bəziləri hətta Azərbaycanın içində bu məruzə çıxanda qeyd başladılar ki, yazmağa sosial şəbəkələrdə, Twitter'da, Facebook'da bu Azərbaycanın günahıdır. Bu son illər ki Azərbaycan belə bir siyaset aparır. Ona görə Azərbaycanı belə problemlər Azərbaycana qarşıdır. Əslində Azərbaycanın apardığı siyaset ələxsus vətən müharibəsindən sonra Azərbaycanı çox geniş platformaya çıxardı və Azərbaycanı bəlkə heç adını eşitməyən insanlar artıq Azərbaycanı uzaq belə deyə Afrikası olsun, Antarktidası olsun Azərbaycanı tanıyır. Bəli, əslində ümumən mən sizə deyərdim ki, Azərbaycanın mövqeyi Laçınla bağlı artıq hətta qərb belə deyək hökumətləri, qərb bir sıra dairələr qəbul eləyirlər. Bu ayrı bir məsələdir. Amma mən bu tənqidə cavab vermək istəyirəm. Bu məsələ gəndirəm. Mən misal gətirdim 1905-6-cı ildə olan o problem. 1988-ci ildə məsələ əmələ gələndə Sovet zamanı Azərbaycan qarşı eyni mövqe idi. Həm o məsəl üçün Rus özünü liberal adlanan Starovoytova, Sapçak və s. Yəni gənc nəsil bəlkə də bunu bilmir, amma biz görmüşük, biz bunu bilirik, faktlar var. Tarixin hər bir dönəmində Azərbaycanın güclü olmasını istəməyib heç kim. Bəli, və Azərbaycana qarşı belə bir mövqe vardı. Mən xatırlatmaq istəyirəm ki, 1992-ci ildə Azərbaycanda Xalq Cəbhəsi hakimiyyətdə olanda, yəni bunlar Amerikanlar, indi belə bəzi dairələr bunu qərbpərəst bir hökumət qəbul etmişdilər. Amma buna baxmayaraq ABŞ Kongresi 900 o məşhur 97-ci düzəlişi həmin il 92-ci ildə qəbul edib. Həmin il biz Şuşanı itirmişik, Laçını itirmişik. Xocalı soyqırım baş verib. Bütün bunlara baxmayaraq ABŞ Kongresi bizə qarşı belə bir addım atıb. Və məqalələrə baxanda bəzi o qərbdə çap olunmuş məqalələrə 92-ci 93-cü ildə eyni mənzərəni biz müşahidə edirik. Yəni Azərbaycana qarşı qərəzli bir Yəni bu hansısa siyasi idarə etməklə deyil, bağlı deyil, ələxsus Azərbaycanın özü ilə bağlıdır. Bunu Bəli. Da Azərbaycanla bağlıdır, dönəmində... Türkiyə ilə bağlıdır, Erməni ilə Ermənistanın o ideyası, böyük Ermənistan, Xristian, birinci Xristian dövləti və s. Yəni bunlardır faktlar, bunlardır. Biz sözünüzə qüvvət olaraq hətta biz bu prosesi vətən müharibəsində Azərbaycanda yerləşən qeyd olunan o həmin ölkələrin səfirlikləri tərəfindən də gördük. Hətta hesabatınızda da gördüm bunu ki, müəyyən şeylərə toxunublar, müəyyən məsəl üçün tweet paylaşıblar, Gəncəyə toxunublar, Bərdə, Tərtər qalıb və s. Təşəkkür edirəm Fərid müəllim, təşəkkür edirəm, çox sağ olun. Qeyd edim ki, studiyamızın qonağı Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin İdarə Heyətinin sədri Fərid Şəfiyev idi və biz illərlə Azərbaycana, İslam sivilizasiyasına, türkçülüyə qarşı olan qərəzi müzakirə etdik. Salamat qalın.